Mayın 10-u müasir müstəqil Azərbaycanın memarı və qurucusu, görkəmli dövlət xadimi, xalqımızın dahi oğlu və ümumili lideri Heydər Əliyevin anadan olmasının 91-ci il dönümüdür. Qədir bilən Azərbaycan xalqı bütün dünyada Heydər Əliyevi tanıyanlar və sevənlər 11-ci ildir bu dahi şəxsiyyətin doğum gününü onsuz qeyd edirlər. Hər il ümumili liderimizin ad günü ərəfəsində olduğu kimi mayın 10-unda da səhər tezdən Respublika İctimaiyyətinin nümayəndələri, ölkəmizin müxtəlif rayon və şəhərlərindən Bakıya gələn insanlar, Azərbaycan paytaxtının qonaqları axın-axın Fəxri Xiyabana üz tutur, Ulu Öndər Heydər Əliyevin məzarı önünə əkillər, təzə tərgüllər qoyur, onun əziz xatirəsini dərin ehtiramla yad edir, ruhuna dualar oxuyurlar. Xalqımızın xilaskar oğlunun doğum günündə Azərbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva, ailə üzvləri, Ulu Öndərin doğmaları, yaxınları onun məzarını ziyarət etmək üçün Fəxri Xiyabana gəldilər. Prezident İlham Əliyev ümumili liderimiz Heydər Əliyevin məzarı önünə əkilib qoydu. Ulu Öndərin ruhu qarşısında baş əydi. Azərbaycan Respublikasının dövlət himni səsləndi. Prezident İlham Əliyevin xanımı Mehriban Əliyeva və ailə üzvləri ümumili liderin abidəsi önünə gül dəstələri qoydular.
sonra dövlətimizin başçısı və ailə üzvləri Ulu Öndərin ömür gün yoldaşı, oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın, görkəmli dövlət xadimi Əziz Əliyevin və tanınmış həkim, alim Tamirlan Əliyevin məzarlarını ziyarət etdilər və gül dəstələri qoydular. Ümumili lider Heydər Əliyevin məzarının ziyarət edilməsi mərasimində baş nazir Artur Rasizadə, Milli Məclisin sədri Oqtay Əsədov, Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev, nazirlər, komitə və şirkət rəhbərləri Milli Məclisin deputatları iştirak edirdilər.